Fasilərdən sonra Xəlif Bağırov digər suallara, vəkillərin suallarına cavab verdi və daha sonra Abbas Hüseynov ifadə verdi. O da ifadəsində göstərdi ki, onlar tərəfindən noyabrın 26-sında heç bir hadisə, yəni hər hansı bir silahlı, yəni silahlı qruplaşma ümumiyyətlə yaradılmayıb və noyabrın 26-sı hansısa bir atışma, yəni onlar tərəfindən baş verməyib. Onlar namaz qıldığı yerdə çöldə atışma səsi eşitdi və qara maskalı şəxslər otağa daxil olub və otaqda olan namaz qılan şəxsləri deyə-deyə maşına aparıblar və daha sonra baş mütəşir cinayətçiliyinə qarşı mübarizə idarəsində də döyülüblər və uzun müddət onun barəsində ölüm xəbəri yayılıb kütləvi informasiya vasitələrində və bunun da əsas səbəbi, yəni Abbas sonra belə şərh edir ki, ona məhz etiraf ifadələri, yəni polislərin özlərinin bildiyi kimi ifadə yazdırmaq üçün belə bir səs ki, yəni belə bir xəbər yayılıb ki, Abbas Hüseynov ölüb. Hakimiyyətə qarşı, hakimiyyəti çevirmək məqsədində silahlı dəstək yaratmaqda və digər hadisələri törətməkdə, yəni özünü təqsirli bilməsi barədə ifadələrə qol çəkəndən sonra artıq onun sağ olması barədə məlumatlar verildi və ona ailəsindən zəng eləməyə icazə verilmişdi. Yəni Abbas Hüseynov ümumiyyətlə hər hansı bir əməldə özünü təqsirli bilmədi və göstərir ki, bütün bunlar polislərin uydurmasıdır. Onların yazdığı ssenaridir və bu ssenari əsasında da 18 nəfər həbs olunub və belə bir ağır ittihamlar verilib.